yanına götürebilir. İkinci Azərbaycan Beynəlxalq Tibb İnnovasiyalar Mednet sərgisinin ikinci günü keçirilir. Sərginin ikinci günündə tibb sahəsinə əhəmiyyətli töhfələr vermiş görkəmli oftalmoloq alim Zərifə Əliyevanın 100 illiyinə həsr olunan oftalmologiya mövzusunda panel müzakirələr aparılır. Təbibin dəstəyi ilə Mednet sərgisinin tədbirlər proqramı çərçivəsində oftalmoloji xəstəliklərə yeni baxış adlı panel müzakirəsi keçirilib. Panel sesiyasında Azərbaycan Tibb Universitetinin və akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin həkim oftalmoloqları təqdimatları ilə çıxış ediblər. Bu panellərdə tibbin ən aktual mövzuları müzakirə edilir və təbii ki, eyni zamanda innovasiyalar auditoriyaya təqdim olunur. Bu ilki sərginin fərqli tərəflərindən biri də ondan ibarətdir ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərində teletibbin imkanlarından istifadə edilməklə ixtisaslaşmış tibbi yardımın əlçatanlığı təmin olunur. Misal üçün biz onu qeyd edə bilərik ki, Zəngilanın Ağalı kəndində fəaliyyət göstərən tibbi ərazi bölmələri tabeliyində olan Ailə Sağlamlıq Mərkəzindən pasientlər birbaşa olaraq ilkin müraciət etdikləri səhiyyə müəssisəsində daha ixtisaslaşmış tibbi müayinəni telekörpü vasitəsilə əldə edirlər. Çox sevindirici haldır ki, bugün bu sərgidə yerli istehsalçı olan dərman və tibbi sərf sahəsində ixtisaslaşmış və yerli istehsalla məşğul olan şirkət də təmsil olunur və həmin şirkət bizim Azərbaycan hökuməti tərəfindən vergi və rüsumlardan azad olunub və azad iqtisadi zonada öz istehsalı ilə məşğuldur. Bu da son zamanlar bizim yəni dünya olaraq rastlaşdığımız dərman təchizatı probleminin qismən aradan qaldırılmasına hədəflənib. Həm dövlət tibb müəssisələrinə daxil olan mütəxəssislər, eyni zamanda özəl sektorun təmsilçiləri olan həkimlərimiz də bu müzakirələrdə aktiv iştirak edir. Panel müzakirələrdə retina cərrahiyyəsinə müasir yanaşma, yeni doğulmuşlarda göz xəstəlikləri, profilaktikası və müalicəsi, yüksək dərəcəli miopiya xəstələrdə qlaukoma, allergik konyuktivitlərin diaqnostikası və müalicəsinə yeni yanaşma mövzusunda çıxış olunub. Orta və yüksək miopiyalı xəstələrdə görmə sinirinin həcmi və sahəsinin artması, həmçinin emetrop gözlərə müqayisədə niyə retinal xalqanın həcmi və sahəsinin artması müşahidə olunmuşdur. Xüsusilə onu deyə bilərəm ki, Azərbaycan Oftalmoloqları Cəmiyyətinin sədri, Akademik Zərifə Əliyevanın Milli Oftalmologiya Mərkəzi rəhbəri Profesor Elmar Qasımovun rəhbərliyi ilə hal-hazırda Azərbaycan oftalmologiyasında həqiqətən mən fəxr hissi ilə deyə bilərəm ki, artıq dünya oftalmologiyası səviyyəsinə çatıb. Çıxışlarda pasientlər üzərində həyata keçirilən əməliyyatlardan bəhs edilərək əməliyyat görüntüləri iştirakçılara təqdim olunub. Sonda iştirakçıların sualları cavablandırılıb, fikir mübadiləsi aparılıb. Şahnur Qasımova, Səbuhi Mustafayev, SV Xəbər.